geldin sen. Yani elə adını dəyişdirə bilərsən, ailen, nə bilim, Quliyev soyadından isə onu qoya bilərsən. Mən də elə bildim, videolarımı da yəni izləməyə davam elə. Dediğim kimi Namik Quliyev, sənə deyirəm, iki videoda Namik aileni yəni deyirəm ki, videoda yəni elə demək istəmişdim sənə. Yəni sən kimsən, nə sən, özü də əmi deməyəcəm sənə. Əminə də, qız əmi deyirlər heç. Videomda like at, yaxşı? Devam elə, yorum da yazmağa devam elə, yaxşı? Yəni elə demək istəmişdim sənə. Həm də ki, videolarıma bax, yaxşı? Diqqətlə bax, başa düşdün? Bax, nə olar bax. Davay, sağ ol və bay bay. Haberler geldi, sesler geldi. Ya, uy.